Bugün, fevralın 26-sında Xocalı faciəsinin 28 ili tamam olur. Bakıda Xocalı abidəsi önündə bu faciənin qurbanları anılıb. Səhər saatlarında Prezident İlham Əliyev də faciə qurbanlarının xatirəsinə ucaldılmış abidəni ziyarət edib. Bu dəfə də müxalifət partiyalarının abidəni ziyarətində problem yaşanıb. Onlar polisin zərurət olmadan yolda gözlədilmələrindən şikayət ediblər. Saat 1-də gəlmişik, bura saat 2-də. Müsavat və AXCP üzvlərinin abidəni ziyarətlərinə ancaq qrup halında icazə verildi. Bu da onların narazılığına səbəb olub. Bax, bu oyunları çıxardırlar. Hər dəfə 20 yanvarda, Xocalıda, Azərbaycanın müqəddəs günlərinə münasibətə siz baxırsınız. Nə olsun ki, yaxşı. Tutaq ki, biz indi hissə-hissə getdik, bir-bir getdik. Nə dəyişəcək? Bunu bütün ölkə görür ki, yolları bağlayıblar, bu imkanları verməyiblər. Bundan əvvəlki illərdə ümummilli anım günlərində müxalifət partiyaları oxşar maneələrlə üzləşdiklərini açıqlayıblar. Daxili İşlər Nazirliyi isə polisin atdığı addımları təhlükəsizlik tədbirləri kimi izah edərək, onları belə tədbirlərdən siyasi məqsədlər üçün yararlanmağa cəhdlərdə günahlandırıb. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri keçmiş SSR-nin 366-cı motatıcı alayının zirehli texnikası və hərbi heyətinin köməyi ilə Xocalı şəhərini işğal edib. Azərbaycan bu hadisədə 613 nəfər dinç sakinin qətlə yetirildiyini, 487 nəfərin yaralandığını, 1275 nəfərin əsir götürüldüyünü, 150 nəfərin isə itkin düşdüyünü bildirir. Ermənistanın keçmiş prezidenti həmin hadisələrin fəal iştirakçısı olmuş Serj Sarkisyan da çıxışlarında dinç əhaliyə qarşı silahlı əməliyyat keçirildiyini etiraf edib. Azərbaycan bu qətliamın dünyada soyqırım kimi tanınmasına çalışır, amma hələlik az sayda dövlətlərin onu tanımasına nail olub.